Hər vaxtınız xeyir, kanalımıza xoş gəldiniz. Bu gün kanalımızda asan və düzgün üsulla xaşın hazırlama qaydası soracaq. Xaşı hazırlamaq üçün 2 ədəd mal dırnağı və qarın götürmüşəm. Qeyd etdim ki, əvvəlcədən dırnağı bu qaydada doğramışam. Uç hissələrin ortadan 2 hissəyə bölmüşəm. Malın qarınını isə kubik şəkildə doğramışam. Doğramazdan öncə mütləq dırnağı və qarını təmizləmək -təmiz lazımdır üzerinə adi soyuq su əlavə edib bu suyun içərisində bişirməzdən öncə ən azı 5 saat saxlayıram. 1 saat sonra bu suyu süzürəm. Axar suyun altında təmiz-təmiz yuyub, təmiz yuduqdan sonra geniş bir qazan içərisinə əlavə edirəm. Qeyd etdim ki, xaşı hazırlayarkən qarın xoşlamırsınızsa, qarnı əlavə etməyə də bilərsiniz. Qazana yığdıqdan sonra üzərinə adi soyuq su əlavə edirəm. Qapağı örtüb qoyuram qazan üzərində qaynamağa. Üzərinə çıxan köpükü yığıram. 5 dəqiqə qaynatdıqdan sonra qazanı ocaqdan götürürəm. Bu suyu süzürəm. İlk suyu süzlükdə sonradan xaşın rəngi tündlü olur. Xaşdan qarnın xüsusi qoxusu gəlmir. Suyu süzdükdən sonra qazana yenidən adi soyuq su əlavə edirəm. Üzərinə çıxan acan su əlavə etmək lazımdır. Qazanı qapağın örtüb qoyuram ocağın üzərində qaynamağa. Xaşıq qazın zəif temperaturunda ən azı 6-7 saat müddətində bişirmək lazımdır. Qaynadıqda üzərinə çıxan kəfi yığıram. Kəfi yığdıqdan sonra qazana 2 ədəd bütöv soğan əlavə edirəm. Qeyd etdim ki, xaşı bişirərkən duzu əvvəlcədən əlavə etmək olmaz. Duzu əvvəlcədən əlavə etsəniz, ət keç bişər. İçərinə azacıq qara istiot əlavə edirəm. İstiotun miqdarını zövqə görə artırıb azatmaq olar. Qazana qapağın örtüb qazı zəif temperaturunda qoyuram bişməyə. Təxminən 2 saat qaynadıqdan sonra içərinə bir diş sarımsaq əlavə edirəm. Sarımsağı əvvəlcədən əlavə etdikdə, sonradan xaşı yeyərkən Ağızdan sarımsaq qoxusu gəlmir. Həm də xaşın dadı daha ləzzətli olur. Qazanın qapağını örtüb qoyuram bişməyə. Ət tam yumşalananacaq bişirərəm. Əl ilə hərdən götürüb yoxlamaq lazımdır. Qarın və ət yumşaldıqda qazanı ocaqdan götürüb əti sümükdən ayıracam. Artıq tam bişibdir. Ət tam yumşaldıqdan sonra qazanı ocaqdan götürürəm tırnaqları başqa bir qaba yığıb sümükdən ayıracam. Soğanı qazan içərisindən çıxardıram. Tırnağın ətini sümükdən bu qaydada ayırıram. Sümükdən ayrılmış ətləri yenidən xırdalamaqda olar. Hazır ətləri qazan içərisinə əlavə edirəm. Sonda əti qazana əlavə etdikdən sonra üzərinə tuz əlavə edirəm. Qazanın qapağını örtüb qoyuram qazın üzərində yenidən bişməyə. Qazı zəif temperaturunda bişirirəm. Su tam şirəyə düşdükdə, qazandakı suyun yarısı qaldıqda artıq xaş hazır olur. Əgər duzu az olarsa, yenidən çəhrsinə tuz əlavə edə bilərsiniz. Artıq gördüyünüz kimi xaş hazırdır. Şirəsi sanki kley kimi olubdur. Çox gözəl bişibdir. Gördüyünüz kimi, asan sülla suyu bulanmayan çox gözəl, dadlı, ləzzətli xaş hazırladı. Kisə də bu üsulu mütləq sınamağı tövsiyə edirəm. Xaşa süfrəyə verərkən yanında ayrıca sirke və ona qarışıq sarımsaqla da verə bilərsiniz. Videolarımızı izərkən bəyənməyi, kanalımıza abunə də olsunuz, abunə olmağı unutmayın. Hazırlayacaq olanlara uğur olsun.